Axşamınız xeyir olsun. STV xəbərin şənbə buraxılışını təqdim edirik. Beləliklə bugün bizi izləsəniz övrədən xəbəriniz olacaq. Şokolad xeyirlidir yoxsa zərərlidir? Axı gündəlik biz bunu qida olaraq qəbul edirik. Daha sonra sınıqçılardan və qurt xəstəliyindən danışacağıq. Xalq arasında qurd eşənəyi deyilən dəri xəstəliyinin çox vaxt səbəbi bilinmir. Övrə xəstəliyinin səbəbindən asılı olaraq xəstəlik qısa müddətli ola bilər və yaxud da xəstə tam sağala da bilər. Lakin bəzi hallarda xəstəlik xroniki hal alır və bir neçə il davam edir. Daha ətraflı Şahnur Qasımova materialında. Günümüzdə hər 5 insandan birində rast gəlinən xəstəliklərdən biri də övrədir. Həyat keyfiyyətini aşağı salan xəstəlik özünü qaşınma və səpgilərlə biruzə verir. Həmçinin psixoloji gərginliyə səbəb olur. Övrə, qırmızı, qaşıntılı, 24 saat içərisində heç bir iz buraxmadan itən, bədənin digər nahiyələrində yaranan qabarcıqlarla, səpgilərlə özünü göstərən xəstəlikdir. Qaşıntı və səpgilər gecə saatlarında daha şiddətli olur. Bəzən birləşib xəritə şəklində bütün bədəni əhatə edə bilər. Bəs xəstəliyə səbəb olan amillər nələrdir? Övrənin iki forması var, kəskin və xroniki övrə. Kəskin övrə həm uşaqlarda, həm yetkinlik yaşında, həm yaşlılarda eyni rast gəlinir, eyni tezliklə rast gəlinir. Bu, yoluxucu bir infeksiyon bir xəstəlik deyil, özünü dəridə olan köpüşüklərlə, qaşıntı ilə, dərinin qızarması ilə biruzə verir. Ümumiyyətlə, epidemioloji götürsək, bütün dünyada hər il 20%-ə yaxın insanlarda övrə rast gəlir. Kəskin övrə 90% hallarda keçib gedir. Yəni, xroniki formaya keçmir. Amma xroniki formaya keçirsə, o zaman bu xəstələrimizi aylarla, hətta illərlə narahat edə bilər. Bəzən xəstələr, bəzən deyil, sıx-sıx xəstələrimizə suallar yaranır ki, doktorum, bu nə ilə əlaqəlidir? Niyə bu xəstəlik yaranır? Əgər biz epidemioloji tədqiqatlara nəzər yetirsək, infeksiyon amil demək olar ki, birinci yerdə durur kəskin övrənin yaranmasında. Soyuq dəymə olur deyə bizdə qəbul olur. Uşağımız soyuq dəyib, qrip olmuşuq da. Bunu kəskin respirator virus infeksiyaları demirik ki, onları yaradan virusların əksəriyyəti övrə yarada bilər. Məsəl üçün, COVID-19 dönəmində çox insanlarda övrə olurdu. Bu, pikarına virus ola bilər, respirator sinusal virus ola bilər. Yəni, müxtəlif viruslar, bakteriyalar həmçinin xəstələrdə şikayətləri yarada bilər. Şikayətlər, məsəl üçün, deyək ki, sizin qolunuzda bu şikayətlər yaranıb, köpüşüklər yaranıb, qaşınır, hətta istedir həmən nahiyə. 24 saat ərzində tamamilə şikayətləriniz keçməlidir. Yəni, bir nahiyədən keçməlidir, digər bir nahiyədə yarana bilər. Əgər şikayətləriniz sizi çox narahat etmirsə, yəni bu köpüşüklərin sayı azdırsa, heç nə etmək lazım deyil, simptomlarınız özü keçib gedəcək. Amma onların miqdarı çoxdursa, sizdə ödem varsa, yəni dodaqlarınız şişirsə, gözləriniz şişirsə, qulağınız şişirsə, görürsünüz ki, dilinizin kökü şişir və nəfəs almaq, nəfəs darlığı yaranırsa, udqunmaq, darlığı, bu cür şikayətləriniz yaranırsa, o zaman mütləq həkimə müraciət edin, çünki bu insan həyatı üçün təhlükə törədə bilər. Həkimin sözlərinə görə, xroniki övrə müxtəlif orqanların xroniki xəstəlikləri ilə əlaqədar ortaya çıxa bilir. Belə ki, SİDİ cinsiyyət yollarının infeksiyası mədə-bağırsaq, revmatoloji, onkoloji xəstəliklər fonunda ola bilir. Belə halda, bir çox analizlərin verilməsinə ehtiyac duyulur ki, diaqnoz kliniki müayinə əsasında düzgün qoyulsun. Bununla yanaşı, kəskin övrənin 50%-i, xroniki övrənin isə 80%-inin səbəbi bilinmir. Övrənin xroniki forması isə adətən autoimmun dediyimiz proseslərlə daha sıx-sıx bağlıdır. Sonra bu cür infeksiyalar, məsəl üçün, hepatit C-dir, sonra immun çatışmamazlığı deyirik də, VIH infeksiyası, bax, o ilə qazanılmış immun çatışmamazlığı, o ilə əlaqədar ola bilər və digər infeksiyon amillərlə əlaqədar ola bilər. Onkoloji xəstələrdə hətta deməli, övrə yarana bilir, xroniki övrənin gedişatı, onun xəstəliyinin öz gedişatı ilə asılıdır. Məsəl üçün, autoimmun xəstəliklərin çox revmatoid poliartritlərmi deyək, glomerulonefritlərmi deyək, sonra dermatomiyazitlərmi deyək, bu xəstəliklərin hamısının nəzinində övrə yarana bilər. Ona görə də sizdə bu övrənin hansı formasıdır, bu nə cür sizi narahat edir, proqnoz nədir, sağalabiləcəksinizmi, nə vaxt sağalma ehtimalınız var, bunu nə cür müalicə etmək lazımdır, hansı dərmanları istifadə etmək lazımdır, tətbiq etmək lazımdır. Təbii ki, bunların hamısını alerqoloq etməlidir. Ona görə də, əgər
Qeyd olunan şikayətlər sizdə varsa, mütləqdir ki, əlir qolqa müraciət edəsiniz. Mütəxəssislər bildirirlər ki, övrə 6 həftəyə qədər davam edə bilər. Kəskin övrə çox vaxt qida və dərman maddələrinin qəbulundan sonra yaranır. Övrəyə səbəb olan qidalar isə yumurta, fıstıq, buğda, balıq, dəniz məhsulları göstərilir. Şahnun Qasımova, Səbuhi Mustafayev, STV Xəbər. Bir fincan qəhvə deyərdim, amma indi şokolad deyirəm. Çünki bir dilim şokolad insanı xoşbəxt edir fikrini yəqin ki, hamınız eşitmisiniz. 100 qram şokolad məni necə xoşbəxt edə bilər deyərək, bu fikirlərlə razılaşmayanların da sayı az deyil. Təbii ki, söhbət bugün mağaza vitrinlərində adım başa rast gəldiyimiz tərkibinin nədən ibarət olduğunu bilinməyən şokoladlardan getmir. Söhbət əsl şokoladdan gedir. Bəs əsl şokoladın tərkibi nədən ibarətdir və o bizi necə xoşbəxt edir. Bax, bu barədə isə Fərid Yusif danışacaq. Özünə məxsus qoxusu və ətri ilə bütün dünyada fərqli dadları birləşdirən şokolad istehlak edilərkən bir çoxumuza xoşbəxtlik bəxş edir. Bəs şokoladın bizə faydası varmı? Şokoladın tərkibindəki polifenollar və flavonoidlər qan təzyiqinin aşağı salınmasında rol oynayır. Qan təzyiqini aşağı salmaqla damar sağlamlığı qorunarkən laxtalanma və aterosklerozların da qarşısı alınır. Bu şəkildə şokolad ürək damar sağlamlığına böyük töhfələr verir. Şokoladın tərkibində olan maddələr orqanizmdə olan pis xolesterini azaldıcı təsir göstərir. Bu maddələr yaxşı xolesterini də artırır. Xolesterolu azaltmaqla yanaşı damar sağlamlığı da qorunur. Xüsusilə tünd şokoladın faydalarından biri də qan şəkərini tarazlamasıdır. Qan şəkərini yavaş-yavaş yüksəltdiyi üçün qan şəkərini düzəltməkdə çox təsirli bir qidadır. Mütəxəssislər şokoladın sağlamlığa zərərinin yüksək istehlak nisbəti ilə əlaqədar olduğu barədə xəbərdarlığı edirlər. Hər gün tünd şokolad yeyənlərin 50-60 qramdan, digər şokoladların isə 30 qramdan çox istehlak edilməməsi bildirilir. Keyfiyyətli şokolad insan orqanizmi üçün bir çox faydalara malikdir. Xüsusilə keyfiyyətli şokoladın 70% kakaodan ibarət olmalıdır və xüsusilə də yeniyetmə və erkən yaş dövrlərində, inkişaf dövründə bir insan orqanizmi gün ərzində 20 qram şokolad qəbul edə bilər. Bu da plitka şokoladlarda təxminən 2 kvadratı əhatə edir ki, bunu da günün birinci yarısında qəbul etsələr, bu zaman onların mərkəzi beyin sistemi daha yaxşı çalışacaq, gün ərzində enerjili olacaqlar və eyni zamanda da xoşbəxtlik hormonları daha da artacaq. Sağlam qidalanma mütəxəssisinin sözlərinə görə şokolad xoşbəxtlik hormonu ifraz etdiyi üçün onun bir dilimi ilə özümüzü xoşbəxt hiss edirik. Şokolad yeyərkən endorfin ifrazına səbəb ola bilərsiniz. Bu hormon insanı daha xoşbəxt və yaxşı hiss edir. Gün ərzində bir parça şokolad yeyərək psixi sağlamlığımızı güclü saxlaya bilərik. İstənilən bir orqanizm bu qədər keyfiyyətli şokoladı qəbul etdikdə, bu onların orqanizmində həm ürək damar riski xəstəliklərinə yoluxmanın qarşısını alır və orqanizmdə insulin balansını normallaşdırır və xüsusilə də şokoladı qəbul edən insanlarda şokolad iltihab əleyhinə güclü təsir etdiyi üçün orqanizmdəki iltihabların xaric olmasına da kömək edir. Və keyfiyyətli şokoladı yaxşı olar ki, ən düzgün şəkildə qəbul edəcəksə, bu qarışıqsız olmalıdır və eyni zamanda da bəzən onu süt, ədviyyatlar və yaxud digər çərəzlərlə qarışıq şəkildə satılır ki və onların tərkibində də hər hansı kimyəvi qatqı maddələri daha çoxdursa, bu şokoladlar saydığımız faydaları insan orqanizminə vermir. Qeyd edək ki, şəkər problemi olanlar klassik şokoladın yerinə tünd şokolada üstünlük verməlidirlər. Xüsusilə tünd şokoladın qan təzyiqini aşağı salan təsiri var. Yüksək qan təzyiqi olan insanlara bir tikə şokolad yemək tövsiyə olunur. Qəhvə içməyə əvəzinə şokolad yemək çox daha faydalıdır. Çünki şokoladda qəhvədən çox daha az kafein var. Bununla belə ən azı kafein qədər enerji verir. Unutmaq olmaz ki, şokoladın faydaları kimi zərərləri də var. Araşdırmalara görə həddindən artıq şokolad yemək sümüklərə mənfi təsir göstərir. Şokolad sümükləri zəiflədir və sümüklərin qırılmasına və çatlamasına səbəb ola bilər. Osteoporoz yaşayan qadınların buna diqqət yetirməsi xüsusilə vacibdir. Həddindən artıq şokolad yemək tərkibindəki yağ səbəbindən kökəlməyimizə də səbəb olur. Bu səbəbdən fitneslə məşğul olmaq da lazımdır. Hər gün çox şokolad yemək kilo almağa, selülitə səbəb ola bilər, ürək damar problemlərinə səbəb ola bilər, qanda şəkərin artmasına və asılılığa da gətirib çıxarır. Bu səbəbdən də şokolad istehlakı çox şişirdilməməlidir. Hər gün yemək istəsəz belə az miqdarda istehlak edə bilərsiniz.
bilərsiniz. Nəzərinizə çatdıraq ki, sağlamlıq probleminiz və ya çəki probleminiz yoxdursa, gündə cəmi 100 qram şokolad istehlak etmək olar. Bu miqdarı aşdığınız zaman həddindən artıq şokolad istehlakı müxtəlif sağlamlıq problemlərinə səbəb ola bilər. Fərid Yusif, STV Xəbər. Yəqin nənə-babalarınızdan eşitmişsiniz, cərrahlar bu qədər geniş vüsət alana kimi ayağımız, qolumuz sınanda hara gedirdilər? Sınıqçıya gedirdilər. Və indi təbii ki, sınıqçılardan danışacağıq. Sınıqçı da hərəkətin pozulması, sümüyün tamamlığının pozulması, şişkinlik və yaxud da hərəkət zamanı sümüklərdən hər hansının səsinin gəlməsini, sınmasını düzəldir. Ara həkimlərinin qəbulunda olmuş bir çox pasiyent bu metodun effektivliyindən razılıqla danışır. Ortoped travmatoloqlar isə sınıq, çıxıq zamanı həkim əvəzinə sınıqçı yanına getməyin səhv yanaşma olduğunu bildirirlər. Niyə? Səbəblərini çox rahatlıqla aydınlıq gətirirlər səbəblərini. Belə ki, məsələn, deyək ki, sınıqların müasir avadanlıqlarla diaqnozunun qoyulması bugün mümkündür və sınıq olan yeri mütləq rengin alətindən keçirməliyik. Sınıqçılar nə edirlər? Rengin etmədikləri üçün istənilən halda sümüyün əyri bitməsinin təhlükəsinin olduğunu da bilmirlər. Və yaxud da bilirlərsə, bunun qarşısını ala bilmirlər və nəticədə nə olur? Sınıqçıya getdiyinizdə sümüyünüz əyri də bitmiş ola bilir və yaxud da yer dəyişmədən, çox vaxtı buna çat deyirlər, yer dəyişmədən bir sınıq olursa onu görməyə də bilərlər. Tibb elminin inkişafı hələ də xalq təbabətini aradan çıxara bilməyib. Azərbaycanda populyar olan xalq təbabəti növlərindən biri də sınıqçılıqdır. Xüsusən də bölgələrdə qolu çıxan və ya ayağı sınan insanların bir çoxu həkim əvəzinə sınıqçıya üz tutur. Hətta bəzi onlayn xidmət saytlarında vətəndaşlara xidmət təklif edən sınıqçılara da rast gəlmək mümkündür. Sınıqçı el arasında yayılmış xalq təbabət üsulları ilə müalicə növüdür. Sınıqçı çıxmış və ya sınmış sümüyü yerinə sala bilən ara həkimlərinə deyilir. İllər əvvəl həkimlərin olmadığı ucqar yerlərdə insanlara məhz onlar yardım ediblər. Sınıqçılar sümükləri yerinə otuzdurduqdan sonra bir qayda olaraq yumurta və xəmirdən istifadə edərək həmin nayhədə hərəkətsizlik yaradırlar. Bu hərəkətsizlik ondan ötürüdür ki, sınığın yeri rahat sağala bilsin. Hətta kartofdan, xiyardan istifadə edən sınıqçılar da var. Yüksək texnologiya dövründə yaşayırıq. Artıq tibb o qədər inkişaf edib. Rentgen var, KT var, MRT var. Hələ də insanlar sınıqçılara və çıxıqçılara gedir. Hətta yəni dövlət xəstəxanalarının demək olar hamısında travmatoloq var, təcil yardım var. Yəni rentgenə ulaşım, rentgenə çatmaq çox asandır artıq. İnsanlar təəssüflər olsun ki, ilk başda sınıqçılara, çıxıqçılara gedib sonrasında bizlərə müraciət edirlər. Bunlar çox olur. Və burada problemlərin ən böyük nədən ibarətdir? O sınıqçılar ya da çıxıqçılar sınığa çıxıq deyə və tam tərsinə diaqnoz qoyur. Ondan sonra bu oynalı sümüyü manipulyasiya edirlər, özə çox ciddi bir şəkildə manipulyasiya edirlər, çoxud bir şəkildə manipulyasiya edirlər və bir yer dəyişməyən bir sınıqçı o gəlir olur, yəni tip bir sınıqçısa gəlir olur tip 3 sınıq. Əvvəl gipslə müalicə edilə bilərsə bir sınıqçısa gəlir olur əməliyyatla müalicə ediləsə bir sınıq. Ortoped travmatoloqlar isə sınıq çıxıq zamanı həkim əvəzinə sınıqçı yanına getməyi səhv yanaşma hesab edirlər. Sınıqların müasir avadanlıqlarla diaqnozu mümkündür və sınıq olan yer mütləq rengin olunmalıdır. Bəzən insanlar öz xəstələrini, öz yaxınlarını, bəzən yox, yəni çox hallarda bu dediyimiz bu insanlara göndərirlər, aparırlar. Orada məsələn bir yaralanmadan sonra bir balaca yarası var, sınığı var, məsələn buna bir yaxı düzəldirlər yumurtadan, xəmirdən və o da çox yüksək dərəcədə infeksiyon riski, infeksiyona zəmin hazırlayan, infeksiyon riski daşıyan bir prosedurdur. Belə desək, prosedur da deyil də, prosedurdur. Yəni, bu yarası olan insanların onun üstünə qoyurlar, sonra onu heç orada təmizləmək də olur. Mən vətəndaşlarıma demək istəyirəm ki, əziz vətəndaşlar, əziz həmyerlilərimiz, bu insanlara müraciət etmək, artıq biz 21-ci əsrdə yaşayırıq, hər şeyə ulaşma imkanınız var. Yüksək ixtisaslı həkim müayinəsi artıq çox asandır. Sığorta ilə bütün hər yerdə var. Yəni bir rentgen çəkdirəcəksiniz, bir müayinə etdirəcəksiniz. Bunu elətdirin sabah
böyük fəsadlarla qarşılaşmır. Kör təbii şəkildə sınıq və çıxığı yerinə qoymaq onun ətrafında olan əzələlərə və tərlərə, damarlara zərər vermək deməkdir. Ortoped travmatoloqlar yumurta ilə sınığın sağalmasını gözləməyin düzgün hesab etmirlər. Sınıqçılıq sənətində başlıca məharət sınmış yerləri müəyyən etdikdən sonra sümükləri əllə hamarlayıb öz əvvəlki vəziyyətinə gətirməkdir. Bundan sonra müasir gipsi əvəz edən yaxma məhlulu parça üzərinə çəkilərək sınıq yerinə bağlanılır. Yaxma maddəsi bal, un, ağac yapışqanı, yumurta sarısı, duz, zəy və saqqızdan hazırlanırdı. Sarğın tərpənməməsi üçün sümüklərin yerinə kip oturulması üçün sınmış yer hər iki tərəfdən ağac şinləri və ya qarğı vasitəsilə bağlanırdı. Adətən bir həftə sonra sarıq gips açılaraq yoxlanılır. Zərurət olanda sarğı təkrarlanır. Sümük əyri bitəndə onu yenidən sındırıb birləşdirirlər. Bunun üçün yumşaldıcı vasitə kimi qoyun quyruğu, keçi piyi və çilədağ bitkisinin kökündən məlhəm hazırlanaraq sümüyü yumşaldır, sındırır və yenidən gipsi əvəz edən məhlula qoyurdular. Sümüyün sürətlə bitişməsi üçün xəstəyə xaş və ya kəllə paça suyu yedizdirirdilər. Sınıq və çıxığı tez sağaltmaq üçün həm də nar ağacının qurudulmuş kökü toz halına gətirildikdən sonra əzvayla aloe qarışdırılaraq həmin nahiyəyə bir neçə dəfə təpitmə qoyulurdu. Unutmaq olmaz ki, bu kimi xalq təbabətləri çox vaxt dönüşü olmayan problemlərin yaranmasına səbəb olur. Fərid Yusif, STB Xəbər. Əvvəllər də uşaqlarda qurd xəstəliklərinə rast gəlinirdi və bir dəfə müalicə olunmaqla ondan qurtulmaq olurdu. Son zamanlar yayılan qurdlar nə qurdlardırsa, ondan bir dəfə yox, bir neçə dəfə müalicə eləyəndən sonra bəlkə qurtulmaq olur və yaxud da olmur. Son vaxtlar seyildə bir neçə dəfə müalicə almaq lazım gəlir. Digər yoluxucu xəstəliklər kimi qurd xəstəlikləri də artmaqdadır və doğrudanmı digər parazit qurdların adı hallanmadığı halda ancaq 2-3 qurd xəstəliyi bu qədər vüsət alıb? Xüsusilə uşaqlar arasında geniş yayılan qurd xəstəlikləri yazda özünü daha çox biruzə verir və bu da uşaqlarda narahatlığa səbəb olur. Mütəxəssislər bildirirlər ki, qurd xəstəliklərinə istənilən yaş qrupunda rast gəlinə bilər. Mikrobioloq Samir Cavadlının sözlərinə görə qurd xəstəliyi traktına, dəri, ağciyər və digər oynaqlara yayıla bilər. Xəstəlik yoluxma yollarına görə fərqlənir. Qurd xəstəliyi ümumi və spesifik əlamətlərlə özünü biruzə verir. Daha çox uşaqlarda qarında tutma tərzi, ürək bulanma, ağızda qoxu, diş qıcama, gecə ağızdan su axma, çəki itirmə kimi əlamətlərlə görülür. Qurdun növünə görə, yəni helmintin növünə görə fərqlilik göstərir, çünki onların yoluxma yolları da fərqli olduğuna görə əlamətlərində də öz fərqliliyini göstərə bilər, amma ümumi olan əlamətlər var. Bir də spesifik olan əlamətlər var. Ümumi olan əlamətlərə zəiflik, fiziki cəhətdən zəifləmə, iştahın azalması və yaxud da tərsinə də ola bilər bəzən, iştahın artması da ola bilər. Bədəndə dəridə qaşınma əlamətlərinin olması, anal nahiyədə qaşınma əlamətlərinin olması, əgər şagirdlərdirsə, bunlarda, yəni məktəb yaşlı uşaqlarda dərs mənimsəmənin aşağı düşməsi, bu kimi əlamətlər daha çox rast gəlinəndir. Qurd xəstəliyi əsasən qidalanma və təmas yolu ilə keçir. Mikrobioloqun sözlərinə görə xəstəyə diaqnoz qoyulduqdan sonra qurdun müalicəsi ailəliklə aparılmalıdır. Qurdun müalicəsini mürəkkəbləşdirmək, uzun müddət lazımsız bitki tərkibli siroplarla, bağırsaq yuma prosedurları ilə, aparatlarla müalicə etməyə çalışmaq effekt verməyəcək. Daha çox qidalanma yolu ilə çirklənmiş, kontaminasiya olunmuş ərzaq məhsullarının istifadəsi zamanı yoluxurlar. Eyni zamanda əllə bir-birinə də yoluxma olur. Bəzən olur, yanlışlıqla valideynlər elə helmint növləri var ki, aşkar olunduğu zaman deyirlər ki, ailə üzvləri hamısı müalicə olunmalıdır. Amma həm məsələn deyək ki, askarida dediyimiz helmintlər insandan insana ötürülmür. Onların insana yoluxması üçün mütləq şəkildə torpağa düşüb, orada öz otisiklini bitirməlidir, inkişaf dövrünü bitirməlidir, ondan sonra insana yoluxa bilir. Amma məsələn, enterobioz qıl qurd deyilən qurdlar, bunlar bəli, insandan insana ötürülür. Uşaqlarda qurd xəstəliyinə şübhə varsa, qurdun növünü dəqiqləşdirmək üçün bəzi analizlər olunmalıdır. Həkimin sözlərinə görə bəzən valideyn uşaqda klinik narahatlıqlar görür və analiz etmədən öz başına müalicəyə başlayır. Mütəxəssislər bildirirlər ki, təbii ki, bu yanlışdır.
bu bir screening ola bilər. Məsələn, istəyirik ki, hər hansı bir məktəbdə bunu müəyyən eləyək. Orada aşkar olunanı sonra amma dəqiqləşdirmək üçün yenə də nəcis analizi mütləq şəkildə aparılmalıdır. Qan analizində immunoqlobulin M və G-lər yoxlanılır. İmmunoqlobulin M kəskin formanı, kəskin mərhələni göstərir və çox qısa müddət qanda olur. Bundan sonra 16-20 gündən sonra qandan itir. Yerini G forma immunoqlobulin əvəz eləyir. G forma isə uzun müddət qala bilir. Ona görə də biz G forma aşkar olunduğu zaman sizdə xəstəlik var deyə bilmərik. Bunu nə vaxtsa keçirmiş də ola bilər və yaxud da o qurd olub sonra, deyək ki, məsələn, Ascarida qurdu 1 illik ömrü var. 1 ildən sonra bu öz-özünə düşür, əgər yeni yoluxma olmazsa. Bu düşüb, amma G forma qanda qalıb. Biz ona deyə bilmərik ki, səndə askaridoz var. Ona görə də mütləq şəkildə bu müayinəni etdirmək istəyənlərə tövsiyəm odur ki, mütləq şəkildə nəcis analizini versinlər. Nəcis analizi ən dəqiq, ən güvənilən müayinə metodlarından biridir. Xəstəlik müalicəsi üçün mütləq şəkildə həkmə müraciət etmək lazımdır. Uşağın yaşına, çəkisinə, fiziki göstəricilərinə görə təyin olunur. Öz başına bu dərmanlardan istifadə edilməməlidir. Bəs bu xəstəlikdən necə qorunmaq olar? Çirkli əllərlə, kontaminasiya olunmuş meyvə tərəvəzlə, qida məhsulları ilə yoluxduğuna görə mütləq gigiyenik qaydalara riayət eləmək lazımdır. Əgər uşaqlardırsa, bunlar həyətdən oynayıb gəldikdən sonra mütləq şəkildə əllərini yumalıdırlar və əl yuma qaydalarını uşaqlara öyrətmək lazımdır. Bunlar internetdə də mövcuddur, məktəbdə də öyrədilir. Yəni bu qaydaya riayət eləməklə əl yumaq və qidaları yumadan, xüsusilə meyvəni, tərəvəzi yumadan uşaqların götürməsinə icazə verməmək, kontaminasiya ehtimalı olan məhsulları yenidən işləmək lazımdır, yəni onları təmizləmək lazımdır və bir tövsiyə də verə bilərəm ki, xüsusilə göyərti, meyvə kimi məhsul, meyvə tərəvəzlərdə bunun qarşısını, yoluxmanın qarşısını almaq üçün suya bir qədər, məsələn, 1-2 xörək qaşığı qədər alma və yaxud da üzüm sirkəsi əlavə edib bir az saxladığımız zaman həmin yumurtaların məhv olmasına gətirib çıxara bilir. Deyilən qaydalara əməl etməklə xəstəlikdən qorunmaq mümkündür. Şahnur Qasımova, Səbuhi Mustafayev, STV Xəbər. Bax belə, qurddan da danışdıq, qurd eşənəyindən də danışdıq. Övrədən də danışdıq, şokolad. Bizi ən çox xoşuma gələn bu oldu, bizi xoşbəxt edən o 100 qramlıq şokoladdan da danışdıq. Daha nələrdən eşitmək istəyirsiniz, hansı xəstəliklərdən danışılmasını istəyirsiniz? Bunu təbii ki, bizim Facebook və Instagram səhifəmizə yaza bilərsiniz. Biz də həmin xəstəliklərə bacardığımız qədər aydınlıq gətirə bilərik. Təbii ki, özümüz yox, mütəxəssislərin, həkimlərin köməkliyi ilə. Sabah yenə eyni saatda, eyni məkanda biz sizə axşamınız xeyir deyəcəyik. Əgər bizi izləmək istəyirsinizsə, o zaman mütləq sabah saat 19-da görüşərik.